Salam əziz şagirdlər, bugünkü dərsimiz donor akseptor mexanizmidir. Baxın, donor akseptor mexanizmində uşaqlar rabitə əmələ gələn zaman element atomlarından birinin mübadilə mexanizmində iştirak etməyən elektron cütünün digərinin boş orbitalı ilə rabitə əmələ gətirməsidir. Baxın, burada elektron cütü olan atomu donor atomu adlandıracağıq. Boş orbitalı olan elektronu qəbul edəni isə akseptor atomu adlandıracağıq. Akseptor qəbul edəndir. Adından da məlum olduğu kimi, donor da elektron cütünü verəndir. Hansı ki, bu elektron cütləri cüt elektronlu, bölünməmiş elektron cütüdür ki, indi rabitədə iştirak eləyəsidir. 3 dənə birləşmə var donor akseptor rabitəsi olan amonium ionu NH4+, hidroksonium ionu NH3O+, bir də karbon monoksid dəm qazı. Gəlin amonium ionuna əmələ gəlmə mexanizmə baxaq. Bu qədər hissəsi bizə məlumdur. Bu hissə bizə hardan məlumdur? Mübadilə mexanizmindən məlumdur ki, azotun tək elektronları hidrogenin tək elektronları qapanaraq, örtünərək, cütləşərək mübadilə rabitələri əmələ gətirir. İndi baxın, bu mübadilə mexanizmində iştirak etməyən elektron cütü. Bu elektron cütü hidrogenin boş orbitalı ilə rabitə əmələ gətirəsidir. Həmən rabitəyə biz donor akseptor rabitəsi adlandıracağıq. İndi bunu qeyd edək, bu rabitəni yazaq. Burada 3 dənə rabitə hansı ki, mübadilə mexanizmindən əmələ gələndir. Digəri isə azotun cüt elektronu hidrogenin boş orbitalı ilə əmələ gələn rabitədir. Baxın, bu hissə olasıdır donor akseptor rabitəsi. Burada azot atom donordur, çünki elektron cütünü verir. Hidrogen atom isə akseptordur, qəbul edir. Boş orbitalı var, qəbul edir. İndi gəlin bura tam şəkildə yazaq. 3 dənə rabitəmiz olasıdır. Mübadilə mexanizminin əmələ gələn bir dənə rabitəmiz də olasıdır. Donor akseptor rabitəsi. İndi bura baxdığımız zaman nə görürük? 4 dənə kimyəvi rabitə görürük. 4 rabitə var. 4 rabitədən 3-ü mübadilə mexanizmində əmələ gəlibdir. Biri donor akseptor mexanizmindən əmələ gəlibdir. Rabitənin əmələ gəlməsində 8 elektron iştirak eləyibdir. 8 elektrondan 5-i azotun idi. 5-i azotun, yəni donor atomunun, 3-ü də hidrogenin idi, yəni akseptor. Burada elektron cütləri var idi. 3 dənə tək elektron, bir də 2 dənə bir cütdə elektron, cəmi 5 dənə azotun, 3 dənə də hidrogenin elektronu iştirak edir. İndi baxaq hidroksonium ionuna. Bu hissə bizə yenə mübadilə mexanizmindən məlumdur ki, oksigenin 2 tək elektronu, hidrogenlərin də tək elektronları birləşir, rabitə əmələ gətirir. İndi donor akseptor rabitəsində bu cüt elektronlar, p orbitalında olan cüt elektronlar, bölünməmiş cüt elektronlar hidrogenin boş orbitalı ilə rabitə əmələ gətirəsidir. İndi bunu yazaq. Burada oksigen atomu donordur, çünki elektron cütlərini verir. Hidrogen atom ionu isə akseptordur, qəbul edəsidir. İndi bunun da rabitə formulunu yazırıq. Oksigen. Bunlar 2 də rabitə mübadilə mexanizminin əmələ gələn bu cüt nöqtədə, bu 2 qoşa nöqtədə hansı ki, bizim mübadilə mexanizmi ilə, donor akseptor mexanizmi ilə əmələ gələn rabitəmizdir. Oksigendir. Tam şəkildə yazıram. Mübadilə mexanizmindən bu 2 rabitə. Bu rabitəmizdə belə xətt qoyuram ki, donor akseptor mexanizmi ilə əmələ gələn rabitədir. Cəmi 3 rabitəmiz var. 2 rabitəmiz mübadilə ilə əmələ gəlibdir. Bir rabitəmiz də ki, donor akseptor rabitəsidir. Bu cəmi 6 elektron iştirak eləyir rabitənin əmələ gəlməsində. Bunun 4 elektron oksigenə düşəsidir, oksigenindir. 2 elektron da hidrogenin olasıdır. Bu bir elektron bu rabitələrin yaranmasında iştirak edən. Bir də burada elektron cütü var ki, bu da donor akseptor rabitəsində iştirak edən. Deməli, bu şəkildə. İndi isə baxaq
dəm qazına, karbon monoksidə baxaq. Burada nəyə baxmalıyıq? Qrafik elektron formuluna baxırıq. 6 karbonun 6 protonu, elektronu var. 2s2, 2p2. Elektron formulu bu şəkildədir. Oksigeni yazmışam. Burada da oksigenin 2s2, 2p4 şəklindədir. Baxın, karbon monoksidini yazıram. Rabitələrini yazmaq üçün birinci tək elektronlar, baxın, birinci karbonun tək 2 dənə elektronu var, oksigenin də 2 tək elektronu var. Bu elektronlar, 2 elektronlar rabitə əmələ gətirəsidir öz aralarında. Bu ikisi mübadilə mexanizmində olduğu kimi tək elektronların bir-biri ilə qapanması ilə əmələ gələsidir. Baxın, bu karbonun 2 tək elektronu, bu da oksigenin 2 tək elektronu. Bunlar öz aralarında rabitə əmələ gətirəsidir. İndi donor akseptor rabitəsi harda var? Burada. Burada oksigenin bir cüt elektronu, oksigen burada donordur. Karbonun boş orbitalı rabitə əmələ gətirəsidir. Burada da karbon atomu akseptordur, qəbul edəndir. İndi oksigenin 2 cüt elektronunu yazıram bura. Bir də karbonun boş orbitalını yazıram. Görürsünüz ki, burada 2 elektron, oksigen, karbonun 2 tək elektronu rabitə əmələ gəlmədə iştirak elədi. Oksigenin 2 tək elektronu rabitə əmələ gəlmədə iştirak edir. Mübadilə mexanizmində olduğu kimi tək elektronlar cütləşdi. Bir də oksigendə olan, P-də olan bir cüt elektron karbonun boş orbitalı ilə rabitə əmələ gətirəsidir. İndi tam şəkildə yazaq, sizə tam aydın olsun. Baxın, bu karbonda 2 tək elektron, oksigende 2 tək elektron, bir də cüt elektron var idi. Karbonda boş orbital var idi. Sonra bu karbon, tək elektron, boş orbitallar bu şəkildə rabitə. Oksigenin rabitəsi. Bu hər xətt bir rabitəni göstərir. Burada 2 qoşu nöqtə olduğu üçün burada da bir xətt olasıdır. Deməli, karbon monoksiddə 3 dənə kimyəvi rabitə olasıdır. Rabitənin əmələ gəlməsində 6 elektron iştirak eləyəsidir. 6 elektrondan gördüyümüz kimi 4 elektron oksigenin payına düşəsidir. 2 elektron da karbonun payına düşəsidir. Bu da donor akseptor mexanizmimiz uşaqlar. İnşallah sizin üçün faydalı olmuşdur.